Qara atda şaha qalxaraq şahmat qoyan azərbaycanlı qız. Ülviyə Fətəliyeva 1996-cı ildə Gəncədə anadan olub. Gəncə şahmat məktəbinin yetirməsidir. 8 sıra, 8 sütun üzərində oynanılan bu strateji həmləli oyuna 8 yaşında maraq göstərib. İlk debütünə elə bu yaşında çıxıb. Bir ay keçmədi ki, biz Azərbaycan birinciliyin seçim yarışlarında uğur qazandıq. Baxmayaraq ki, Ülviyə Fətəliyevanın 8 yaşı var idi. O 10 yaş qızlar arasında Azərbaycan birinciliyinin ikinci mükafatçısı oldu və Avropa birinciliyinə vəsiqə qazandı. İlk uğurumuz isə 2006-cı ilə təsadüf etdi. Gürcüstanın Batum şəhərində 10 yaşlı qızlar arasında dünya birinciliyində Ülviyə gümüş medalın sahibi oldu. 2011-ci ildə 20 yaşa dək qızlar arasında Azərbaycan çempionu olan Ülviyə ən böyük uğuruna 2019-cu ildə imza atıb. Qadınlar arasında Dünya Kubokuna vəsiqə qazanan azərbaycanlı qız ölkəmizi yüksək səviyyədə təmsil edib. 2022-ci ildə Praqada keçirilən Qadınların Avropa çempionatında 8 xalla bürünc medal qazanıb. Tarixi qələbəsində də 8 rəqəmi onu qara-bağara izləyib. Bir neçə gün əvvəl 10 turda ümumilikdə 8,5 xal toplayan təmsilçimiz rəqibləri üçün əl çatmaz olub və Avropa çempionatının qızıl medalına layiq görülüb. Bu nəticəni mən çoxdan da gözlürdüm, lakin spesifik bu yarışda artıq bütün gözləntilərimi qırağa qoymuşdum. Sadəcə olaraq yaxşı şahmat oynamağa fokuslanmışdım və bu da öz bəhrəsini göstərdi. Yeni gələn gənc nəsillər üçün ruhlandırıcı bir hadisə olsun istəyirəm ki, yəni hər zaman öz xəyallarına, öz arzularına inansınlar və onun arxasınca getsinlər. Və ən əsası isə mən burada qeyd etmək istəyirəm ki, diqqət göstərib, zəriflik göstərib təbrik edən birinci vitse-prezident, hörmətli Mehriban xanıma özlərimə minnətdarlığımı bildirmək istəyirəm. Təşəkkür edirəm. Bu çox dəyərli idi, bu çox gurur verici idi. 28 yaşlı bir gənc bu arzusuna öz qələbəsi əzmi ilə nail oldu. Bugün yetirməsi olduğu şahmat məktəbinin tələbələri onu özünə ideal seçir və yolunu davam etdirirlər. Çox qoçaq, qalib, əzmkar, zəhmətkeş. Alharda bacısı qızlar da bizim məktəbin tələbələridir. Ümumiyyətlə, Azərbaycanda bütün qız şahmatçıları ona baxıb çox həvəslənib, sevinib. Mən Ülviyənin bacısı qızıyam. Xalamla fəxr edirəm. O mənə şahmat həvəsləndirib. Artıq 2 ildə şahmat məktəbinə gedirəm. Sevinirəm ki, xalam qalib gəlib. Ülviyə 20 ildir piyada gəldiyi yolda artıq at oynadır. Özü də şahları mat qoyacaq formada. Nigar Etibar, Xaliq Qurbanov, ATV Xəbər.